48 min manata 6 qarajlı 3 otaqlı ev, 46 min manata kürsülü 3 otaqlı ev. Hər ikisini sizlərə çəkib təqdim eləyəcəm. Masazırda 569 nömrəli marşrut yolunun 150-200 metrliyində yerləşir. Baxın o dayanan ağ maşının arxasından marşrut keçir, metroya hərəkət eləyir. 6 nömrəli məktəbin aşağı tərəfidir. Tam yaşayışlı ərazidir. Çöldən qarajı qapısını gördünüz. Buradan sizə alt hissədən təqdim eləyim. Burada belə bir qaraj, digər otaqlara da keçid qoyulub, kombo aparatı burada quraşdırılacaq. Hər iki evin təqdimatı bu videoda olacaq. İzləmədə qalın. Evin daxilində xırda işlər qalır. Onlar da təbii ki tamamlanıb təhvil veriləcək. Sağda yerləşir belə bir açıqda mətbəx. Solda zal hissə. Qanuni 3 otaqlı 6 qarajlı ev 48 min manata 2 otaqlı evlərin qiymətinə təklif olunur, hörmətli izləyicilər. 40-ın 40-a təməl üzərində tikilib, kürsüyə qədər qoşa kubik, kürsüdən sonra blok şərpiç və mərtəbənin yekununda beton kəmər. Digər evi də göstərim sizə. Bu evin qiyməti 48 min manat idi. Bu evin isə qiyməti 46 min manatdır. Qazın, suyun, işığın fasiləsiz olduğu, mərkəz kanalizasiyasının fəaliyyət göstərdiyi bir ərazidir. Kombo aparatı burada quraşdırılacaq. 46 min manat, eyni proyektli, sadəcə yenə də təqdimatın içində olsun ki, görməyiniz yaxşıdır. Sağda mətbəx sahəsi, solda evin qonaq otağı. Bu evin qiyməti 46 min manatdır. Deməli, burası sanuzel, 6 nömrəli məktəbdən aşağı, Oğuz kafenin arxa tərəfi, Sənət Torpağın küçəsi, tikinti barədə də məlumat verdim. Kommunallar daimidir, qazın, suyun, işığın fasiləsiz olduğu, mərkəz kanalizasiyasının fəaliyyət göstərdiyi tam yaşayışlı bir ərazidir. Sağ olun hələlik.